26 iyun Silahlı Qüvvələr Günü münasibəti ilə Azərbaycan Ordusunun Təlim və Tədris Mərkəzində təntənəli mərasim keçirilib. Tədbirdə Müdafiə Nazirliyinin rəhbər heyəti və digər hərbi qulluqçular, şəhid ailələri, müharibə veteranları və qardaş Türkiyə Silahlı Qüvvələrinin nümayəndələri iştirak ediblər. Əvvəlcə hərbi orkestrin müşayiəti ilə dövlət himni ifa olunub. Təntənəli mərasimdə çıxış edən Müdafiə Nazirinin birinci müavini, Azərbaycan Ordusunun Baş Qərargah rəisi general-polkovnik Kərim Vəliyev Azərbaycan prezidentinin təbrikini tədbir iştirakçılarına çatdırıb. Ali Baş Komandanın başçılığı ilə Vətən müharibəsində qazanılan şanlı qələbənin Eləcə də digər əməliyyatların uğurlu nəticəsinin tarixi əhəmiyyəti xüsusi vurğulanıb. Sonra iştirakçılara Azərbaycan ordusunun yaranmasından və Vətən müharibəsində qazanılan şanlı qələbəyə gedən yoldan bəhs edən video çağı təqdim olunub. Bayram tədbiri Həzə Aslanov adına Ordu İdeoloji və Mədəniyyət Mərkəzinin təşkil etdiyi konsert proqramı ilə başa çatıb.